Mən hesab edirəm ki, yaxın 1-2 ay ərzində, ən geci aprelin maya qədər, yəqin ki, Ukraynaya kifayət qədər yaxşı hava maşınları veriləcək, döyüş maşınları və yerdəki vəziyyət izlədi, yəni mart-aprel ayında Ukrayna artıq tamamilə hərbi texniki cəhətdən Rusiyadan çox üstün olacaq və əks-hücum əməliyyatları həyata keçirmək imkanına sahib olacaq. Maya qədər Ukraynaya kifayət qədər hava döyüş maşınları veriləcək və mart-aprel aylarında Ukrayna hərbi texniki cəhətdən Rusiyadan çox üstün olacaq. Bu sözləri Kanal 13 açıqlaması zamanı daxili qoşunların keçmiş komandanı Fəhmin Hacıyev bildirib. Amerika Müdafiə Nazirliyi Ukraynaya hərbi hava döyüş maşınlarının təlimləri üçün 50 milyon dollar vəsait ayırmışdı deyə o əlavə edib. Ətraflı müsahibəni izləyək. Biz 8 ay bundan qabaq dinləyiciləri yadından çıxıb, 8 ay bundan qabaq Ukrayna mətbuatında və hətta müəyyən çox ciddi məqamlardan bizə məlumat daxil olmuşdu ki, Amerika Birləşmiş Ştatlarında çox böyük bir heyət Amerika uçaqlarında təlimlərə başlayıblar. O təlimlər bu yaxında məlumat yayıldığı təlimlər artıq başa çatmaq üzrədir. Hətta yadımdadır ki, 50 milyon yaxın Amerika Müdafiə Nazirliyinin büdcəsində Ukraynada hərbi hava döyüş maşınlarının təlimi üçün mütəxəssislərin hazırlanması üçün Ukraynaya Müdafiə Nazirliyinin Amerika Müdafiə Nazirliyinin büdcəsinə 50 milyon dollar əlavə vəsait ayrılmışdır. Yəni demək istəyirəm ki, müəyyən döyüşçülər də hazırlanıb. Ancaq mən hesab edirəm ki, yaxın 1-2 ay ərzində, ən geci aprelin maya qədər yəqin ki, Ukraynaya kifayət qədər yaxşı hava maşınları veriləcək, döyüş maşınları və yerdəki vəziyyət izlədi, yəni mart-aprel ayında Ukrayna artıq tamamilə hərbi texniki cəhətdən Rusiyadan çox üstün olacaq və əks-hücum əməliyyatları həyata keçirmək imkanına sahib olacaq. Mən hesab edirəm ki, birinci döyüşlər yenə deyirəm, Melitopol, Krım istiqamətində olacaq. Bu fikrim üzərində qalıram. Xersondan sonra ilk söylədiyim cümlələrdir. Yenə həmin fikirdə qalıram ki, Ukrayna birinci növbədə Krımı ən azından blokada vəziyyətinə, tam blokada vəziyyətinə salaraq döyüşləri daha sürətlə davam etdirməyə nail olacaq.